Salam dostlar, videonu axıra qədər izləyin və mənə dəstək olmaq üçün videonu öncədən bəyənin zəhmət olmasa. A-class dondurmaları, keyfiyyətə önəm verənlər üçün. Bu həftə sonuna da yenə sosial şəbəkələrdə qarşıma çıxan bəzi paylaşımları yığdım, saxladım sizin üçün. Yenə deyirəm, ola bilər hansısa biri təkrar olsun, çünki o qədər tənqid elədiyim, o qədər haqqında danışdığım paylaşımlar olub ki, artıq qarışdırmışam bir-birinə. Vəfa Zeynalova deyib ki, indiki gənclər sərbəstlik ilə tərbiyəsizliyin yerini səhv salırlar. Vəfa xanım, tərbiyəsizlik çox sərbəstlikdən irəli gəlir. Bir ictimaiyyəti çox sərbəst buraxanda o artıq tərbiyəsiz olur. Sənət adı altında erotik filmdə çəkilmək nədir bəs? Bu tərbiyəsizlik deyil. Mən düşünürəm ki, sənət adı altında belə şeyləri bizə soxuşdurulur. Xahiş eləyirəm, sənət filan deyib şey eləməyin. Erotika erotikadır, yəni ha küçədə, ha səhnədə. Küçədə tərbiyəsizlik, səhnədə mədəniyyət oldu, nətər olur bu. Qeyd edim ki, Vəfa xanım aktrisadır və 2014-cü ildə səhv eləmiş, filmin adı yadında deyil, bir filmdə çəkilib və orada çox qəşəng belə erotik səhnə var. Filmə baxmamışam, amma xəbərlərdə paylaşıblar, biz də görmüşük. Alleen omdat die geen vark wilt eten? Wow! We don't eat pork! Bu görüntülərdə olan deyilənə görə bir miqrantdır. Niderlandda marketdə donuz əti bölməsinin üstündən çiş eləyir. Xəbərdə yazıldığına görə yaxın şərqdən olan bir miqrantdır. Birincisi, donuz əti haramdır, bilirik. Amma bəzi şeylər var ki, müsəlmana yaraşmayan bir şeylərdir. Bu çox güman ki, müsəlman da deyil, qeydirmə birisidir çox güman. Donuz əti haramdır, yemə. Daha gedib gəmidə oturub gəmicinin qidasının üstündə çiş eləmək nədir? Ay uğraş. Güya bunu eləməklə cənnətə düşəcəksənsə, güya belə şeylər Allahın xoşuna gəlir. Baxın dostlar, belə beyinsizləri tənqid eləyəndə digər beyinsizlər onları müdafiəyə gəlir və sarsaq-sarsaq kommentlər yazırlar və adam əsəbləşir. Çünki bunlar İslam dinini hələ də indiyə kimi dərk eləməyiblər ki, bunlar fikirləşir ki, bir şey haramdırsa, onun üstündə mütləq çiş eləmək lazım. Yəni, bir fikirləşin də, məntiqlə fikirləşin. Yəni, bu, müsəlmana yaraşan hərəkətdir. Yox, təbii ki. Nadir Qafarzadə yazıb ki, sizdə bunlar adi haldır. Azərbaycana da siz öyrətdiniz bu çirkinlikləri. Azərbaycanda hər kəsin öz yeri olub. Esseri, hardasan? Gəl. Bu, Nadir Qafarzadənin də əlindən bezmişik. Həmişə boş-boş danışmağa meyilli bir adamdır. Nə vaxt baxırsan, Esseri dövrünə qaydaq. Nəmi, Esseri belə olub. Esseri, başa düşdük, olub. Əxlaq pozulub deyir, nə bilim, sərhədlər açılandan sonra müstəqillik qazandıq, sərhədlər açıldı, zibilimiz çıxdı. Mənim zibilim çıxmayıb, məsələn. İndi sən dodaqlarına silikon qoydurmuşsansa, başqalarının zibil niyə çıxsın ki? Mən qoymamışam ki, sən qoymuşsan da. Özə bu nə deyir, esseri gəlsin, Azərbaycanın müstəqilliyinə qənim kəsilmişsən. Yenə Azərbaycanın Rusiyanın vassalı olmasını arzulayırsan. Bu nə arzudur, bu nə xainlikdir. Adətən belə görüntüləri görəndə əsəbləşirəm. Böyük adamlar olsa heç bir kəlmə də demərəm, amma bu görüntülər məni məyus eləyir. Bu uşaqların nə olmasını istəyirsiniz? Rövşən özü sağ olsaydı, istəyərdi ki, bu balaca uşaqlar o yola düşsün, həyatlarını məhv eləsin. Uşaqların beyninə təhsil salmağa vəzinə, bu cür mahnılarla rəqs eləməsinə şərait yaradanlar. Körpə uşaqları həyatını məhv eləməyir. Sabah bir gün, yeciz varam, ora, bura, nəsə. Sonra deyəcək ki, mən oğru aləminə qoşulmaq istəyirəm. Gedib kimisə bıçaqlayacaq, kimisə vuracaq, gedib düşəcək içəri, həyatım məhv olacaq. Onda fəxr eləyəcəksiniz. Qoyun 18 yaşı olsun, ondan sonra özləri qərar verər. Oğru olarlar, cinayətkar olarlar, ya da hansısa peşəyə yiyələnərlər. Balaca uşaqlara bu tip mahnılarla rəqs elətdirənlər, buna şərait yaradanlar. Yığışdırın özünüzü! Nəysə dostlar, bugünlük bu qədər. Özünüzə yaxşı baxın, görüşərik, hələlik.